Salam değerli Sön TV izleyicileri, hər birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Bugünler İlham Əliyev neden ve kimlerden korkur? Bunların siyasını açıklayacağım size. Birinci ilk növbədə Azerbaycan klanlarından Ramiz Mehdiyev'den İlham Əliyev niye çekinir? Ona göre Ramiz Mehdiyev'den çekinir ki, Ramiz Mehdiyev ermənilere məxsus bir adamdır. Onun hayat yoldaşı Galina əslən ermənidir ve Ramiz Mehdiyev'in yarı serveti şəxsən öz doğma arvadının doğma şəhəri Yerevan'dadır. Ve bilirsiniz ki, Ramiz Mehdiyev'in kızının əmlakları, istirahat zonaları Ermənistanda yerleşir. Bu bir. İlham Əliyevin isə onu ixtiyarı çatmır ki, Ramiz Mehdiyevi həbs eləsin. Keçək ikinci varianta. İkinci variant, bəs daha kimdən çəkinir Azərbaycanda? Təbii ki, Kemaləddin Heydərovdan. Nəyə görə Kemaləddin Heydərovdan çəkilir? İndi isə sizə izah edəcəyəm. Bilənləriniz də var. Kemaləddin Heydərov həm Azalın, həm də ki, gömrüyün, belə deyim də, betonudur. Yəni bu insan buranı monopoliya alıb və Azərbaycana daxil olan hər bir mala şəxsən Kemaləddin Heydərov nəzarət edir. Kemaləddin Heydərovun biznes şəbəkələri o qədər böyükdür ki, İlham Əliyevin pulundan da çoxdur və İlham Əliyev pula görə ona susur. Çünki bilir ki, Kemaləddin Heydərov istəsə İlham Əliyevi devirə bilər. Bax, beləcəsini iri buynuzlu məmurları niyə vaxtında rədd edə bilmirdiniz ki, bugünlərdə başınız bu qədər cəncələ düşsün. Üçüncü variant. Üçüncü o adamdır ki, təbii ki, Rusiyanın prezidenti Vladimir Putin. Putin şəxsən öz adamlarını gətirib, yerləşdirib Azərbaycana və Azərbaycanı talamaqla məşğuldurlar. Hər ay İlham Əliyev Putinə pul göndərir. Niyə görə? Çünki onun hakimiyyəti təhlükə altına düşməsin. Yadınıza salın ki, müharibə dövründə Rusiyanın hərbiçiləri Azərbaycana İskəndər raketləri atmışdı və İlham Əliyev arsız-arsız, utanmadan, xəcalət çəkmədən çıxıb bunu mediada dedi ki, bizə heç bir İskəndər raketi atılmayıb. Bəs atılmamışdısa necə oldu ki, həmən o xırdalandı Avva Parka 2 dənə İskəndər raketindən atanda necə oldu onun şəkilləri yayıldı, necə oldu Mingəçevir belə deyək də, su elektrik stansiyasına düşdü, necə oldu ki, gəldi Bərdəyə düşdü, Gəncəyə düşdü, bəs adam bu qədər də ləyaqətsizcəsinə yalan danışarmı İlham Əliyev? Mən bilirəm, sən Azərbaycan xalqının heç vaxt yaxşı yaşaması üçün bir iş görməmişsən, görməyəcəksən də, çünki sənin atan Azərbaycan xalqı üçün bir yararlı iş görməyib 69-cu ildən 2002-ci ilə kimi. Bəli, sizdən nə gözləmək olar? Sizdən ancaq ölkəni yiyib talamaq gözləmək olar. Sizdən ölkə vətəndaşlarını əziyib tapdalamaq, azad söz üstündə həbs eləmək, türmələrdə onlara işgəncə vermək gözləmək olar. Bəli, siz Azərbaycanlı deyilsiniz. Siz Azərbaycan xalqının adına bir ləkəsiniz. Sizin ətrafınız da Azərbaycan xalqını sevmir və ona xidmət eləmir. 125 deməli, Milli Məclisdə oturan adını dırnaq içində millət vəkili qoyan olublar hamısı dövlət vəkili. Heç bir deputat xalqın lehinə bir dənə qərar çıxartmayıb. Uşaq pulu Azərbaycanda yox. Ön cəbhədə xidmət edən zabit əskərlərin maaşları bir qata düşüb. Heç kimin vecinə də deyil ölkədə. Sanki ölkəni, belə deyim də, yatızdırmışsınız. Sanki ölkədə insanlar ölkədə nə baş verdiyini anlamırlar. Amma qırağdan bu çox gözəl və aydın görsənir ki, İlham Əliyev Azərbaycanı düz Əfqanistana aparır. Biz heç Avropaya belə inteqrasiya eləmirik. Bizim aqibətimiz Suriyadan da beş bətər olacaq. Niyə?
Çünkü Azerbaycan'ın ərazi bütövlüyünü pozan Rusya qoşunları Azerbaycan'ın düz Qarabağındadır. Bəs buna şəraiti yaradan kimdir? Məhz İlham Əliyevdir və xalqa da yalandan deyir ki, Rus sülh məramlıları 5 ildən sonra Azərbaycanı tərk edəcəklər. Güya 5 ildən sonra həmən o torpaqlar bizə qaytarılacaq. Bəs sual olunur İlham Əliyev, nəyə görə bugünləri Azərbaycan nömrələri maşınlar Kəlbəcərə gedə bilmirlər, Şuşaya girə bilmirlər, nəyə görə Laçına gedə bilmirlər, nəyə görə əsgərdən tələb olunur ki, əlindəki silahı qoymalısan yeşiyə və yeşiyin ağzını ruslar bağlayırlar və onları zaprovajdat edirlər. Bu harda görsənib ki, mənim torpağımda rus komandovat eləsin, rus əmir versin. Buna səbəbi kim yaradıb? Təbii ki, sən. Necə olurdu ki, Paşinyana deyirdin daban yalayan. Əgər Paşinyan daban yalayırdısa, sən də bugünləri Putinin ayaq barmaqlarının arasını yalayırsan. Deyirsən ki, Paşinyan Putinin sözünə qulaq asmır, amma mən qulaq asıram. Ayıb olsun, həqiqətən də ayıbdır. Bir ölkə başçısı əgər özünü həqiqətən də ən aşağı səviyyəyə qoyursa, deməli başqa ölkələr bizə hansı qiyməti verə bilər? Bizim axırımız çatıb. Ona görə axırımız çatıb ki, sənin kimi kakos iniyən, sənin kimi gerənişik dövlətin başındadır. Qumarbaz, əxlaqsız və öz ailə biznesini günü gündən çoxaldan məhz İlham Əliyevdir. İlham Əliyevin devirməyin bir yolu var. O yol da bütün Azərbaycan xalqının bir yumruq olub birləşməsi və ayağa qalxmasıdır. Ayağa qalxıb həmən o yumruğu İlham Əliyevin başına vurmasıdır. Çünki bizim başqa xilas yolumuz yoxdur. Günü gündən ölkədə bahalaşma gedir. Günü gündən insanlarımız səfalət içinə düşür. Pensionerlər artıq ikinci aydır ki, çox üzr istəyirəm, pensiya ala bilmirlər. Bugünlər Azərbaycanlılar həqiqətən də yaşamırlar. Deyim ki, sürünürlər, sürünmürlər. Ondan da beşbətər vəziyyətdədir. İnsanlarımızın xaladenikləri hamısı boşdur. Niyə İlham Əliyev? Əgər özünə hörmət edirsənsə, niyə istefa verib çıxıb getmirsən? Azərbaycan xalqını bu qədər əzməyin, bu qədər tapdalamağın, bu qədər onların hüquqlarını pozmağın sənə nə verir? Nə verir ki, sən bundan həzz alırsan, sən bundan zövq alırsan? İndi sual sizədir, əziz Azərbaycanlılar. Beləncə ölkə başçısı ilə ha vaxta kimi getmək fikriniz var? Yoxsa yenə mi evladlarınızı qurban vermək istəyirsiniz? Yoxsa yenə mi öz evladlarınızı şəhid eləmək istəyirsiniz? Yoxsa yenə mi haqsızlıqlara dözmək istəyirsiniz? Nə qədər? Nə qədər olacaq bu? Qalxmaq lazımdır. Qalxıb bu dibili Azərbaycan hakimiyyətindən tarixin zibilliyinə atmaq lazımdır. Zibilliyə atmaq lazımdır ki, bütün diktatorlara görək olsun ki, diktatorların axırı zibilxanadır. Biz demokratiya istəyirik. Azərbaycan əgər demokratiya olsa, inanın mənə ki, 10 ildən sonra həqiqətən də hər şey Azərbaycanda gözəl olacaq və evladlarınız da sağ salamat sizin yanınızda olacaq. Bəyənin, paylaşın, Hüseyin TV kanalına abunə olun.